Gəmrjobat. Esəris gədatə mərchevəbim şoble. Salamlayıram sizi. Bu valideynlərə tövsiyələr verilişidir. Mən isə Nuçayam. Nuça Proitsa, təhsil mütəxəssisi. Niyə? İstəyirəm ki, hər bir uşağa öz vaxtında müvafiq dəstək olunsun. Mənə nəyə görə etibar etməlisiniz? Bir mütəxəssis kimi sizinlə söhbət edirəm və eyni zamanda sizin həm fikir valideyninizəm. Mən bu gün sizinlə uşaqlar ekran qarşısında, qadjetlər və onlardan düzgün istifadə qaydasından danışacağam. Çalışacağam ki, sizinlə bərabər ekranlardan və qadjetlərdən düzgün istifadə qaydasını, onun mənfi və müsbət tərəflərini, qadjetlərlə keçirilmiş vaxtı və uşaqlar üçün əl çatən olan aplikasiyalar, oyunlar, proqramlar haqqında sizinlə müzakirə edim. İndi isə sizinlə qadjetlərin müsbət və mənfi tərəflərini nəzərdən keçirəcəyik. Hal-hazırda biz evdə daha çox vaxt keçiririk. Yəqin ki, sizin və övladlarınızın qadjetlərlə vaxt keçirmə müddəti böyüyüb. Bu isə koronavirusun daha bir böyük mənfi nəticəsini görə bilərik. Lakin bu belə deyil. Qadjetlərlə əlaqələr yaratmaq mənfi nəticələri ilə bərabər müsbət yanları da var. Müsbət nəticələrdən danışan zaman ilk növbədə qeyd etmək istəyirəm ki, qadjetlərlə vaxt keçirdikdə məzmunu düzgün seçilmiş proqramlar və ya oyunlar uşaqda öyrənməyin və inkişafın mənbəyi ola bilər. Bundan əlavə hamımız bilirik ki, bugünkü gündə kütləvi informasiya vasitələrisiz və məlumat kitabçılarсыз nə işimizi, nə də bir-birimizlə əlaqələrimizi, ünsiyyətimizi təsəvvür edə bilmərik. Buna görə də erkən yaşlarda bu bacarıq erkən yaşlarda öz yerini qoymalıdır. Mütəxəssislərin fikrincə 2-5 yaşlarında olan uşaqlar asan tənzimlənmiş texnikadan istifadə etməyi bacarmaldırlar. Məsələn, uşaqlar bilməlidirlər ki, insanlar telefondan danışıq, söhbət etmək üçün istifadə edirlər. Onlardan bir az böyük, 5-6 yaşlarında olan uşaqların artıq kompüter proqramları ilə əlaqəsi olur. Onlar asan tənzimlənmiş oyunlar, məsələn, puzzle'lar qurmaq, kompüter vasitəsilə rəsmlər çəkmək və ya oynaya bilərlər. Təbii ki, söhbət çətin tənzimlənmiş oyunlardan və ya proqramlardan getmir. Digər tərəfdən isə qadjetlərin uşaqların həyatlarında mənfi təsirləri də olur. İlk növbədə bu fiziki aktivliyin azalmasına gətirib çıxarır. Bundan başqa uşaqlar sosial və ünsiyyət problemləri ilə də üzləşə bilərlər. Çünki uşaqlar qadjetlərlə daha çox vaxt keçirdikdə ünsiyyət üçün zəruri olan qaydaları, davranışları normaları öyrənə bilmirlər. Ekran və qadjetlərlə keçirilən vaxt daha ağır psixoloji çətinliklərin yaranmasına gətirib çıxara bilər. Belə ki, uşaqlara yüksək narahatçılıq, özünə aşağı səviyyədə dəyər vermək, yuxularının qarışmasına və arzuolunmaz davranışlar yarada bilər. Bəz uşaqlar nə zaman qadjetlərlə vaxt keçirə bilərlər? Təvsiyyələrinə görə 2 yaşda dək uşaqlar heç bir qadjetlərə yaxın durmamaldırlar. 2 yaşından isə gün ərzində yalnız 1 saat qadjetlərlə vaxt keçirə bilərlər. Lakin daha az olsa bir o qədər yaxşı olar. Baxmayaraq ki bütün bunların hamısı mütəxəssislər tərəfindən tövsiyə olunur, hər zaman unutmamalıyıq ki, bizim üçün vacib olan bizim uşaqlarımızdır. Biz diqqət yetirməliyik, çünki ola bilər ki, mütəxəssislər tərəfindən tövsiyə olunan uşaqların gün ərzində 1 saat qadjetlərlə vaxt keçirməkləri bizim uşaqlarımız üçün çox ola bilər. Gəlin indi isə qadjetlərlə çox vaxt keçirməyi necə məhdudlaşdıra bilərik, bunun haqqında danışaq. Bu addım uşaqların qadjetlərdən istifadə etmə mərhələsinə başladığı vaxt daha asan olur. Lakin uşaqlar artıq buna öyrəşdikdən və ekran qarşısında çox vaxt istifadə etdikdən sonra daha çətin olur. Çalışmalıyıq ki, uşaqlarımızı istəndilən növ qadjetlərdən kənar müxtəlif maraqlı oyunlara yönləndirərək, istiqamətləndirək. Çox kiçik uşaqlara isə qadjetlər vasitəsilə musiqi və ya heyvanların səslərini hava səslərini dinlədə bilərik. Bu proses valideynlər üçün ailənin digər üzvləri də həm fikir olduğu zaman daha asan olur. Ekrandan kənar uşaqlar üçün azad bir köşe yarada bilərsiniz. Məsələn, biz uşaqla razılığa gələ bilərik ki, həftədə bir dəfə və ya gündə bir neçə saat lazım olmadığı təqdirdə heç kim telefona və ya televizora yaxın durmamalıdır. Bu sizdən və uşaqla birlikdə aldığınız qərardan aslıdır. Uşaqlara mütləq məhdudiyyətin səbəblərini, uşaqların nəyə görə qadcetlərlə az vaxt keçirməkləri lazım olduğunu açıqlayın. Əgər uşaqlar tabletlərdən və telefonlardan istifadə etməklə vaxt funksiyası olan oyunlar oynayırlarsa, siz istədiyiniz bir vaxt təyin edirsiniz. Oyunda bu vaxt dolduqdan sonra avtomatik olaraq uşaq oyunu oynaya bilmir. İndi isə Luka bizə bu mövzu haqqında fəallıq göstərəcək. Merhaba, bugün de şemoktavazebt tu, rogor sheizleba davamzadot muqaqs kağaldis qaqaldis qaqaldis mobiluri telefon. Hər birinizi salamlayıram. Mən indi sizə kağızdan telefonun necə hazırlandığını göstərəcəyəm. Bunun üçün bizə kvadrat formada kəsilmiş bir az qalın kağız lazımdır. Bu kağıza qara qələmlə telefon fiquru çəkmək lazımdır. Bundan başqa telefonun düymələri üçün ağ rəngdə kağızın üzərinə rəqəmlər yazılmış kağız və yapışqan lazımdır. Mən kağız telefonun bir hissəsini hazırlamışam. Qalan hissəsini isə sizinlə birlikdə hazırlayacağam. Patara martkuthedi formis muqaos tetri kağaldi, romalis <Sessizlik> ekranis Funksiya siyasətlərsə buun şərtləri. Siz uşaqlarınıza bu düyməcikləri kağız telefona yapışdırmaqı təklif edə bilərsiniz. Uşaq bu prosesə müdaxilə etdikdə, sonra tapşırığı yerinə yetirən zaman siz ona telefonun istifadəsi haqqında suallar verib onun fikrini öyrənə bilərsiniz. Və ya siz telefon haqqında ona məlumat verə bilərsiniz. Budur, mənim kağız telefonum da hazırdır. Mən indi ekrana Fövqəladə Halların İdarəsi Xidmətinin qaynar xəttini 112-ni yazıram və siz eləcə də bu qaynar xəttin nəyə xidmət göstərdiyi haqqında övladlarınıza məlumat verə bilərsiniz. Bu üsulla biz onun bu istiqamətlə məariflənməsinə yol açmış oluruq. Ümid edirəm bu prosesdə siz də uşaqlar da daha çox əylənmiş olacaqsınız. Aplikasiyaları, tamashebi videoları və proqramları, romlətsats bavşobbi etsnobyan ekranebidə. Aplikasiyalarla, oyunlarla, videolarla və proqramlarla uşaqlar ekran vasitəsi ilə tanış olurlar. Uşaqların qadjetlərla və ya ekranlarla vaxt keçirməkləri xeyirli və ya səmərəli olub-olmayacağını məhz aplikasiyaların, videoların, oyunların və ya proqramların məzmunundan asılıdır. Siz onların yaşlarına uyğun əplikasiyalar, oyunlar, videolar və ya proqramlar təklif edə bilərsiniz. Daha böyük uşaqlar üçün siz elmi məzmunlu aplikasiyalar, videolar təklif edə bilərsiniz. Bu proqdil başvür, keçidliya şəmtanazot şemexnəvitishina arsis aplikasiyaları və proqraməbi. Dğevandal dğes zalyan bərmə muzeyuma gaxsna tavisi onlayn kari də şegizliyat kollektsiyəbi daatvalyorot virtualurat. Asave goaks bəvri aplikatsiya kartulenadze romlebiç başvürs uqoba xapreb. Bugünkü gündə bir çox muzey öz qapılarını onlayn açıp Siz övladlarınızla bərabər muzeyləri virtual olaraq izləyə bilərsiniz. Bundan başqa Gürcü dilində nağıllar danışan bir çox aplikasiyalar da mövcuddur. Uşaqlar üçün səsləndirilmiş kitablar da maraqlı ola bilər. Uşaqlar üçün asan puzzle qurmaq və elmi məzmunlu asan tapmacalar da hazırlanıb ki, uşaqların inkişafı düzgün irəliləsin. Valideynlər uşaqları üçün aplikasiyalar və ya videolar seçdikdə bir neçə önəmli tövsiyəni yaddan çıxartmamaldırlar. İlk növbədə uşaqlara təklif etdiyiniz videolar və ya aplikasiyaların məzmunu ilə uşaqları məlumatlandırın. Unutmamalıyıq ki, uşağın ekranda gördükləri haqqında uşaqla danışmaq lazımdır. Uşağın nəyə baxdığını düzgün anlamalı və dinləməyə çox vacibdir. აპლიკაციაში да və ya видіоларда verilmiş реклаmalar haqqında övladlarınızla danışın. Onları reklam haqqında məlumatlandırın. İndi isə Look and Növbəti aktivliklə sizi və uşaqları tanış edəcək. Axla şəməktavazat hər bir aktivobas, o cümlədən daqehmarəbətrom tsaxalisut başbəşçi, gadjetebis də sovadsova elektro məzqobilobebis utro şemetsnəbəti qutxid qamoqenəb. Hazırda davamzadəyəm. Biz sistemə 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 və planetlərsə. İndi mən sizə uşaqların qadjetlərdən və ya ekranlardan necə düzgün və səmərəli istifadə edə biləcəklərini göstərəcəyəm. Bu gün biz Günəş sistemini və ona daxil olan planetləri çəkəcəyik. Bunun üçün bizə qara rəngdə qalın kağız lazımdır. Mən bu kağız üzərində ağ rənglə orbit zolaqları çəkmişəm. Siz ağ rəngli kağızı qara rəngə də boyaya bilərsiniz. Əlavə olaraq bizə rəngli plastelin lazımdır. Mən plastelin vasitəsilə əvvəlcədən artıq günəş və 8 planet hazırlamışam. İndi isə sizinlə bərabər yer kürəsini hazırlayacağam. Plastelindən təmiz istifadə etmək üçün isə kağız lövhə lazımdır. İndi isə başlayaq. Yer kürəsini hazırlamaq üçün bizə göy rəngdə plastelin lazımdır. Biz plastelini bu şəkildə, yəni yumruq, globus formasında hazırlayaq. Nəyə görə göy rəng? Bilirsiniz ki, yer kürəsinin çox hissəsini su əhatə edir. Buna görə də əsas rəngimiz bizim göy rəngdir. Biz uşaqlarımıza əllərimizi bucur asan hərəkət etdirməklə göy rəngdə top şəklində forma hazırlamağı təklif edə bilərik. Baxın, bizim bu halda bucur sfera hazırlandı. İndi isə çox az yaşıl rəngdə plastilin götürürük ki, yer kürəsinin yaşıl səthini hazırlayaq. Plastelindən istifadə etməyə uşaqlarınıza imkan yaradın. Çünki plastelindən istifadə etdikdə uşaq inkişaf edir. İndi isə biz bu yaşıl plastelini göy sferaya əlavə edə bilərik. Bizim artıq Yer kürəmiz daha hazırdır. Yer kürəmiz də hazır olduğuna görə Yer kürəsi ilə bərabər biz digər planetləri də eləcə də günəş sistemini orbitə yerləşdirə bilərik. Biz günəşi birinci sıraya, yəni orbitin lap yuxarı hissəsinə qoyaq daha sonra günəşə lap yaxın olan balaca Merkuri'ni yerləşdirəcək. Növbəti planetimiz narıncı rəngdə olan Veneramızı yerləşdiririk. Günəş sistemində olan 3-cü planet Yer kürəsidir. Bunu da buraya yerləşdirəcək. Yaxşı olar ki, bu prosesi yerinə yetirən zaman planetlər haqqında da uşaqlara məlumat verəsiniz. Yer kürəsinin qonşu planeti Marsdır. Biz Mars planetini qırmızı plastilindən hazırladıq. Daha sonra Günəş sistemində ən böyük planet olan Jupiter planeti gəlir. Jupiterdən sonra Saturn gəlir. Gördüyünüz kimi Saturnun ətrafında özəl orbit mövcuddur. Sonra göy rəngdə bir az kiçik Uranus gəlir. Neptunu da göy rəngdə hazırlamışıq. Lab axırıncı planet çox-çox kiçik olan Plutondur. Baxın, bizim Günəş sistemimiz bucur alındı. Bu mənim əminəm ki, sizin övladlarınız üçün əyləncəli və maarifləndirici olacaq. Nində rəndəminə rəçəmə oxtad usaphtxobasdan da qarşılıb. Pirvel rikşi eseyeba elektromoçqobelobebis, gamoqenebis usaphtxobas, darzmondit rom sadanebi aris. Terykəsizliklə əlaqədar olaraq sizə bir neçə tövsiyə verəcəyəm. Bu ilk növbədə elektroqurğulardan təhlükəsiz istifadə qaydasıdır. Naqillərin düzgün izolyasiya olunduğundan əmin olun. Uşaqlara müstəqil şəkildə bu qurğuları işıqdan keçirib yandırmağa icazə verməyin. Çalışın uşaqlara seçdiyiniz videolarda və aplikasiyalarda verilmiş rəslər tez dəyişən olmasın. Çalışın bu videolar və aplikasiyalar oflayn rejimində olsun, yəni şəbəkəyə qoşulu olmasın. Çalışın övladlarınız ekran qarşısında düzgün və uzaqda otursun. Uşaqlarda dəyişiklikləri bir gündə sezmədikdə narahat olmayın. Ümid edirəm ki, bu tövsiyələr sizə uşaqlarınızla qadətəsiz vaxt keçirməyinizə kömək olacaq. Bugünkü verilişimiz bununla sona çatdı. Sağlıqla qalın.